Aktyor Elşən Orucov Türkiyənin A TV kanalında yayımlanan məşhur "Mən bu cihana sığmazam" serialında rol alıb. Sənətçi serialda Qardaşov obrazının Ruminiyada gizli mərkəzdə saxlanılan qardaşı Rəşad obrazını canlandıracaq. Ekran işinin sözü gedən buraxılışı sabah efirə gedəcək. Qeyd edək ki, rejissorluğunu Mustafa Şevki Doğanın etdiyi serialda Oktay Kaynarca və Ebru Özkan Şaban rol alır. Elşən Bozbaş Picturesdakı fəlakət obrazı ilə tamaşaçılara tanışdı. Elşən uzun müddətli serialda rol alan Ozanla dostluq edir.